Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Asa, o tərəf yox! Bura lazım deyildi. Yox, oradan gəlmişik biz. Hara lazımdır denemek yok. İndi gözü, saxla. Aa, bir tane bura, buradan boşluğa. Buradan vur, davayı getdik. Qəşək, bəs idarə eləməyə heyf yoxdur, nəsə, davay, get. Vur. Aa, bunun canı da var, otkan canı var. Bə, onu deyirəm də. Aa, belə də olar. Oo. İdarə eləmək olurum. Bundan ya sarıdır belə? Ayda, mən düzgün idarə eləməliyəm, yoxsa öləcək. Qumbaradılar bunlar. Saxla, saxla. Partlat qabaqda. Bilirəm, buna bax, şeydən, ağacın şeyindən yiyib saralıblar, partlayacaqlar. Oy da, apasını yerdə. Getdik. Yaxşı qıdarı. İdarə eləməsi çox zordur. Hə də. Böyle çok babattı. Oha. Uyda ona bak ne gidim gelirler oradan. Uyda. Gözcüğüm. Aa bize sol lazımdı. Gözle. Düzdü. Yok ay keçdik yaxşı qutardıq. Ya ben gerçekten bir sağa sola eləyirdim ki görüb ki dəyməsin. Qəşək yox düz eləyirdim. Partlatdım qəşək. Əlasan. Sizi bura lazımdır. Bura lazımdır çünkü ben bunu vurmalıyım ki keçək. Aa arxamız da gəlir. Mən söyləyirsən? Aa yox gəlmirlər. Bir etsiz bu tərəfə gəldilər burası sürüşüb. Nə fərqi var yenə qabaqda yenə var. Nə bax. Hoppa. Davay. Aa şeyin canı getdi. Daşa bizi çırpma bak. Can gedir. Qəsin eləmədim. Davay, süpür bağlar. Aa, sağ sol eləyə bilirsən. Və görmürsən? Davay, gəmini sağa götür. Qəşək. Aha, nəsə səslər çıxır, xoşuma gəlmədi. Biraz sağ, biraz hə düz. Davay, sağa götür biraz. Oy da. Nə qayırlar onda deyir. Bilmirəm. Mənlə niyə soruşsan? Yox, səninlə soruşmuram, oyunda deyir. Hələ onu deyir, mən də oyundakına cavab verim. Uy da, bu nə də ala, tornado elədilər. Oba, Mark tərpət! Markın... Səhv tərəfə! Markın kompüteri dondu, çox söylə. Niyə ala? Nə malı? Düşdüm suya, öldüm. Mən sağ qaldım. Davay. Tornadonun içinə girdi. Girmədim. Qəşəy, ava girəcəyik bir dəqiqə. Girmədinsə girəcəyik. Aa, girdik. Getdik. Nə girdik? Görmürsən mənə? Ohoho. Dedim sən girdik. Məni sordu. Mən girdim, sən yox. İndi məni də sordu. Oh, nə bax, gəlim üstünə. Hə də, gəlmək olur. Bax. Zor. Davay. Cum. İkinci dəfə getdik. Hayda, arxamca gəlir. Doğru, qutardıq, yaxşı qutardıq. Bunu öldür də. Mandarinlər. Sən öl, üzən mandarin deyilə bil. Tak, burada vurmalısın nişangahı deyəsən, hə. Getdik. Aha, kassin başlayacaq, böyük ihtimal. Hə. Nə gözəldi ya buralar. Belə baxırsan, şey... Hə, çox gözəldi. Ah, meduzalardı bunlar. Meduza. Getdik. Meduza. Köprüyü falan açat. No, hasta insanam. O meduzi asmıyorduk. Meduza. İnan düzdü. Gel bu tarafa tullan. Tullan onun içine. Tüpür onun içine.
Bu nədir yerdəki işarələr? Oh! Kartoşka Fridi. Meduza! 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 Aha, Meduzanın altında qaldım. Plus 1. A Meduza! Cındır Meduza! Uca duruca deyilik sənə bu sən. Getdik. Oh. Ə burnum qaşındı, oh. Tez tullan. Burnum nəpis qaşındı ə. Ayda belə lampalardan var idi bizdə də. Ooo, fluorescent şeylər, bilet, nədir bu göbələklər. Dizə yekələrin üstünə tullanmaq olur. Yox. Bu nədir ala? Bu deyir squirrel, şey, sincapların tarixidir. Gözdə deyir biz yox. Bu bizik. Kim bizik? Buna bax ala, skeletə bax burdakı. Skelet də oyuncaqdır nədir? Hana bizik, harada bizik? Ev tikdilər. Aa, uşaq var. Aa, bu bizik. Bizi tanrı kimi görürlər. Aa, xəbərlər yoxdur ki bizik. Böyüyəndə bunlara çoxlu qoz qoyacağım. Sözün... Sözün əsl mənasında da, yəni pis mənada da yox. Uyda. Buna da başladılar hər şey uğurlama. Uyda, nə gözəldi ala bura. Nə gözəldi buralar. Ayda, buna bax, run. Run. Oo. God of War. Berlin. Bu nədir belə? Bilmirəm. Çox zordur amma. Məncə də çox zordur, prosto. Effektə bax sən də, yəni. Uy da, nə zor effektdir. Ha ha ha, nə ha ha ha. Ə, tut görüm. Mən tutdum. Tullanmaq məntiqində işləyir bu. Bildim, amma tutamadım. Qəşək. Gözəyim, bu hansı tərəfə göstərir? Qəşək. Burdan ara. Hə, qabağa. Uyda, bura nədir? Ağacın içidir bura. Fikir, içidə eləyiblər onu, yoxsa məli gəlir? Yox, üçdədir. Yox, üçdədir, hər şey üçdədir. Inmost stilistikasını oxşadı bir anlıq. Inmost oynayanlar like qoysun, olur. Bu nədir? Balıq, balina, nə? Öldüm? Hə. Ha. Sən nə yoxşuyur, o avatarda var idi, o iki dənə hə, ruhlar, balıq. Ruhlar. Tanrı deyildi, ruhlar idi. Bildim, bu şey gedir, o birisi də ondan balıq supu pişirir. Hə. Alof camatın şeyi. Alof admiral, admiral çal. Admiral xiyar. O bilsən də axırı nə olur? O ruhlar dünyasına düşür, sonra dəli olur. Kitabxanada mı bas qalır, yoxsa necə olur? Yadımda deyil, amma ölür. Hə, öldüm! Ölmür deyil, dəli olur. Cındır balıq. Hə, də dəli olur ruhlar. Hə, ruh nə ilə danışma. Deyə, sağ sol eləyir ruh, mən nə qarəyim? Hə, də bə dönməlidir mi xiyarıq, divanın içində girmək istəyir? Uğraş Prius oxşuyur, uçan Prius. Yenə formasına bax. Doğrudan da. Sən Prius. Qolun altında ilişdim qaldım. Fu, iylənir. Ruhlarda iylənmir, brad. Ruhların qoltuğu altı tərəmir, hə? Hə. Ay, bəni çox zordur. Fikir ver, prosto dalmayasan deyə, prosto dayanmayasan mal kimi. Fırırlar ki, aktiv olasan, fikir verəsən oyna. Sən öl, qoymurlar şey olasınlar. O oyuncunu... Bezəsən, oyuncu bezsin. Bezsin, hə. Və indi yerə düşəcək. Ooo, Cody, bu mənim problemim deyil. Orada fikir verdin də, hə? Arvat, nə olan kimi arvat günahlandırır. Kamer bir olan, bir dənə oldu. Hə. Bax, yıxılmaqdan bizə yoruluram. Bezmişəm. Onu mən tərcümə eləməliydim. Hə, bu insan düzist. Çox sağ ol. Demək istəyən ki, mənim əsr bədənim pisdir. Mən elə şey demədim. Mən tərcümə eləm. Əqliyindən düzəlmişəm. Və sən qaça bilirsən və tullana bilirsən, öz bədəndəki kimi hiss eləyirsən. Hə, deyir, onda tadını çıxar, türkləri demiş.
Neyse de deyir, real hayatta bu kadar şey değilsen de. Şey var burada, mini game. Burası da harda. Ne öteri yıkıldım. Ha bunlar. Oo. Sen de obesi tarafa. Tak, ne demeli? Brat, heç ne. Gülle atmalıyıq. Birbirimizi? Birbirimizi yox. Bəs neyi? İndi görəsən. Haa. Teman tutdun. Qoymamalısın sən tərəfə gəlsin. Sən tərəfə gəlsən xal gəlir. Ha elədi. Görmüsən indi ikisi sənin tərəfinə getdi. Bu akşam da qoymamalısın qarşı sənin tərəfə gəlsinlər. Haa. Ayda çatın deyək muşqə keç. Sırası muşq. Qaşa oyundu, xoşuma gəldi. Muşqa nədə alırsan da? Yəni də. Gamepad bak şey. Gamepad işgəncədir burad. Yox, yox. Nabort muşqa nədə çatın deyək. Uddun sən, sən uddun, sən uddun. Haa. Bunu sən uddun. İkinci dəfə oynamaq istəyən. Ha. Yaxşı. Tak. 17-0. Qəşək. 0 yazdı. Getdik. Göz qırpma deyə, eşitin gördün nə deyə? Yoxsa udmağımı görməyəsən. Brat, o mən tərəfə olanda vura bilərsən onu. Brat, burada şeydir, meşləməyə məsafəsini qəşək hesablamalısan. Yoxsa şey yoxdur. Hə, biraz da sıxa da bilirsən. Sıxanda daha düz olur. Sabahın xeyir. No, sıxanda sənin timingindən gedir də. Yəni, çox olanda hədəf vura bilmirsən. Muşqa ilə də pisdir. Mən muşqa ilə də vuramıram. Ay, mən malam, vuramıram. Sən nə tərə çatdırırsan? Çatdırıram da, brat. Muşqa ilə mən muşqa ilə də çatdırmıram bundan da. Loser-san ona görə. Magabağam. Brat, axı, sıxmaq söhbətidir. Yox, sıxmaq söhbətidir. Nə qədəm sıxırsan. Dəqiq. Hə. Yəni, sənə önəmli deyil ki, sən dibinə qədər sıxasan. Nə, malı tutmamışam temanı. Get deyə, get deyə, bəsdir, uduzdun. Davay. Burası hara getməliyik burdan? Nə tutmam, neysə. Ə, burası sürətli şey eləməlisin, ifsə. Burası hara gedirik? Bura, düz. Gəl bura. Nəyə, bir dəqiqə, qayıtdığımızdır bu. Dəqiq. Hə. Gözlə. Biz göydən düşmədik. Yox, bura, qabağa getməliyik. Burad, bir dənə burada var yeri. Bura. Ə, bütün hər yeri kruq vurdum, bir dənə buradır. Əb. Gəl arxamıza, arxamıza gəl, tapdım. Biləm, elə ora görmək istəyirdim. Elə birinci mən ora getmişim, sonra mal kimi dəyişdim yolu. O, yenə mavi şey. Nədə ona? Hop. Tullandıran VFX. Tullandıran VFX. VFX visual effect deməkdir. Bu arada visual effect deyəm. Bilməyənlər üçün deyim. Ooo, boss fight olacaq demə. Ya necə? Bankalara ağırlıq ver. Boss fight. Hara gedirik? Deyəsən, axır ki, final bossdur. Yox, hələ yox. Alə! Vuramıram, vuramıram. Prosta gözməliyim. Hoppanmaq olur. Hə, olur. Deyə, mənə tər dəydi o mənə. Oğraş arılı. Sənlə özümü səhv saldım. Ölmə, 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 ölmə. Ölmürəm. Əmməmməmə, bu neydi? Əmmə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 
Mən. Şöyle bu. Göbələrlərin üstünə tullanmaq. Oh, ayrıldığı yol.
Davay, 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 döş onları. Aha. Döşə məzahir, döşə. Yutduq. Ha yox, yenə, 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 arxada, arxada. Görüm, görüm. Gördüm. İşdin səsi. Düşmən. Bu arada bu hansı videodandır bilirsinizsə like eləyin ya rəydə yazın. Nəyə like eləsinlər, rəydə yazın burası da. Uyda, arenaya bax. Bura haradır? Məncə Kolizeydir bura. Deyə bilmirəm, amma çox agresiv görünürlər. Məncə də kill, kill. Deyilər öldürmək, öldürmək. Ohoho. Uy, blin. Ayda şirin də ama. Çox boss oldu. Boss deyil də, hamısı mini bosslar. Hazırsan buna? Əmin deyiləm. Əmin deyiləm. Bu şirin də axı, bu böyük. Bu adamların ziyanı yox, deyil. Öldür də mal. Harasını öldürür? Əmin. Harasını öldürür? İki tot işinə lazımdır. Yox, qənədini açacaq. Bak, qənədini açı. Oh. Haa, birinci qaçmalıyıq deməli. Bak, qənədini aç. Ölmə. Demək asandı. Hani bu mal? Gördün, heç nə olmur buna. Deyəsən, tutdum temanı. Ha, onun şeyli çox güclüdür, deyir. Gəl bura. Gəl bura. Yerdəki setkaları görürsən. O setkalarla nəsə eləməliyik. Bəlkə onun üçün doldurmağa yoxla. Bəlkə o bura gəlməlidir. Setkaları doldurmağa yoxla içini. Aha. Partlat, partlat. Partlatmalıyam mı? Bəlkə o gələndə. O yaxınlaşmalıdır məncə. Hə, daha o gələndə. Bəlkə hamısını doldurasan birinci. Qəşəyi dolduramsını. Qoy bir tərəfə gəlsin o. Partlatma, partlatma. Partlatma. Çıxa. Amca, aha. TT demiş. Aha, partlat. Qəşəyi, bura. Oyda. Qənətlərini açdı, gördü indi. Aha, döyüş patternini dəyişdi. Təzə şey əlavə olundu. Aha, partlatmamalıydı. Bu qırmızı xət çox pisdir. Partlat. Davay, doldur. Boş olanlar doldur. Aha, birini dəyişdi. Prigul kafasan bir şeydi. Gəl bura. Öldü, partlat. Nəyini partladım? Xiyar yaxındadır. Gördün nətər partladılar? Bak, indi sonuncu. Timing, bled. Gəl bura, partlat. Partlatdım. Eşe. Gözləri şirindir, həm uğraşdırdır. Zəhərim gedir onunla. Öldürməyim. Valla, həşər atam da. Mən deyir, xoşlamıram deyir heç onu. Bəd, niyə onların tərəfindəsən? Mən döyüşçüyəm. Mənə kim pul verirsə onunla dalaşıram. Kim verir, nə pulu? Nə yemə? Yo, mən vegetariyanam. Yox, demə vegetariyanam. Gluten free. Gluten yemirəm. Nektarla ödəniş edilir mənə. Yaxşı, bəs kraliçəni tanıyırsan. Danışsan, sorry. Hı? Kömək edə bilərsən, biz onu öldürək. İstədiyin qədər nektar verə bilərik sənə. Ah, doğrudan. Bəli, nə hamısını götürə bilərsən? Nam nam. O da nə gözdür, ya? Gəl. Hoppa. Götürə oturacaq bunu. O, buna bax, güllə də ata bildik. Oy da. Aa, sən idarə eləyirsən. Ay, idarə elə də sağa sola. Aha. Tullan. Bilirəm. Tullana da bilirsən. Mok olur. Can gedir. Dayanmaq olmur. Can gedir. Tullanmalısan, vozduq. Öldür. Güllə qutardı. Mən tullanmağa tullanmaq. Ayda, öləcəyə bu, öləcəyə burda. Ölməyəcək, bizlə. 3 canı var, brad. Bizlikdir, mənlikdir. Öldürmə. Ölmə. Nah, bildiğin özünü inməyəsin. Başa düşdüm.
Nə mənasız ölüm idi ala. Burdan sonra nə etməliyik bilir. Tullanmalısan ki divarla geçsin o. Tullandım axı, mən tullanırım səni. Hə, moddan düş özünə. Düz tullanmırsan. Düz tullanıram. Bəli, tullandım. Özüm ölüm tullandım. Bəlkə basa saxlayasan. Olmur işlə, yoxlamışam. Toplamaq heç olmur burada. X-i bayaqdan basıram, heç nə olmur eləmək. Bir dənə indi vur X-i. Bəlkə sən basmalısın. İndi vur, indi X-i vur. Kontroller söndü amma. Mən deyirəm nə olub, kontroller sönüb. Gəl. İşlədi. Hı. Gördün, indi tullan. Mən də deyirəm nə qarır bu. Şükür. Mən deyirəm Brat, elə yol seç ki çatdıra bilim gülləni. Ay sağ ol. Davay yandan. Qəşək. Bu əxtdən mal kimi nətər ölür deyə. Hoppa. Oho ho. Qəşək. Qəşək mey. Abış. Bu niyə gülməlidir? Eləmə, da adam kimi oyna. Ay, gamepadımın zərət qası bitib. Nektar. Gözlə, gamepadın zərət qası bitib deyəsən. Tok tok. Ay, üzünün, üzünüz. Üzünüm. Ala, gamepad. Çox dayandır. Çox epikdi, dayandırdım. Dayandırma, davay, davay, davay. Getdik, getdik. Çox epikdi de sənə deyək. Klaviaturaya keçdim. Keç, keç. Intuitivdir, daha onu idarə bilirsən. Ala çəpərə. Kontrolla şey eləməkdir. Ala çəpərə. Mən xoşlamıram da şeylə. Kapsla qaçmaq. Bilirəm. Klaviatura xoşlamıram. Oğraşsan sən. Klaviatura nədir? Sən PC oyunçususan. Sən sevməlisən. Elə oyunlarda. Mən Witcher-də xoşlayıram. Hop, hop, şey, gamepad-ı. Amma Witcher-də bir şey pisdir ki. A! Görməmişdim, sorry. Şeydir. Amma PC daha yaxşıdır. Klaviatura mışqa ilə. Nə qardılar? Heç nə görməmişdim. Ayda, mən sənə belə deyim, klaviatura ağac qutarır deyir. Çox item qoymaq olur, ona görə zordur. Amma şeydə ancaq 2 dənə item qoymaq olur gamepadla oynayanda. Daha tez işlətmək üçün eliksir. Ona görə yaxşıdır Witcher kampda. 4-5 dənəsini qoya bilirsən. Pox-poxa qarışdı. Yandı ala motoru. Hoppa. Toppan. Hop. Öldün de o. Bilmirəm, məncə yox. Hoppa. İşğalçılar, siz necə qonaqlardır, intruders? Əl çəkin bizim kraliçəmizdən. Əsl arı səs çıxart. Bilir ki, əsl kraliçə deyilsən, sən robotsan. İdi yalancılar. Mənim sizin kraliçəniz. Bizim kraliçəmizdir. Ali kraliçə. Aha, poxa düşdük. Gəl Ali kraliçə, gəl səni mələdik. Aha,